Bir aparat var, deməli, suvenir kimi belə bir qəpik götürmək, deməli, Kölündən, Almaniyanın Kölün. Qiyməti belə 2 euroda. Elə bir atırsınız 2 euro, burada götürürsünüz. Deməli, burada 2 cür olur. Bir dom şəkillidir, Kölnür dom. Arxası belədir. Bir də var başqa cürəsi. Yəni aparatdır gördüyünüz kimi. Burada München aparatdır. Bax, istədiyiniz formatda. Burada siz xüsusi aparatı hazır satırlar. Gördüyünüz kimi. 2 euro qiyməti var. Atırsınız, düşür. O belə. Gördüğünüz kimi indi basacaq düyməni. Evet, indi bax düşdü. Çox gözəl aparatdır dostlar. Gördüyünüz kimi indi bax nümayiş elətdirdim sizə. Deməli 2 euro verirsən, qiyməti 2 eurodur yəni ki, alırsan bunu. Deməli burada seçim eləyir, hansını istəyirsən. Bir də ya bu düyməni basırsan ya da bu düyməni basırsan. Burada 2 cür var gördüyünüz kimi. Deməli hazır vəziyyətdədir. Yəni aparatdır. Belə bir aparat nə bilim Azərbaycanda da qoysalar yaxşı olar. Almaniyadadır. Artıq mən birini aldım. 2 euro qiyməti var. Kölünlü suveniridir yəni.